Üzr istəyirəm, deyəsən Cənab Mayor zəng eləyib Fərid Qaribov. Alo. Qurban əb, salam. Vay, əleykə salam, buyurun efirdəsiniz. Hər vaxtınız xeyir olsun, sizə izləyicilər salamlayıram. Qurban bəy, Ziya Kazımovun deməli ölkə başına müraciətində bir maraqlı bir məqam var. Orada qeyd edir ki, 2006-cı ildən 2015-ci ilə qədər xüsusi qüvvələrdə xidmətdə olub. Ziya Kazımov, nə baş verdi ki, sən oradan uzaqlaşdırıldın? Buyur. Ziya Kazımov. Siz bilirsiniz onun səbəbini? Baxın, Ziya Kazımov. Onlar hamısı Ziya Kazımov olsun, həmin Ərəb analar olsun, Polad Əzizov olsun və digərlər. Bunlar hamısı Məhərrəm Həsənovun heyəti olublar. Mən bunu demişdim, bir daha deyirəm. Əvvəlcə xüsusi təyinatlı qüvvələrdən uzaqlaşdırılır. Deməli, unutdum adını deyəcəm. Hikmət Həsənov, bir dəqiqə deyən görürüm. Hikmət Həsənovun əmisi oğlu Məhərrəmin. Bəli. Demək, Hikmət Mirzəyi bunları qovur. Bəli. Aha, buyurun. Uzaqlaşdırılır. Onlar hamısı gəlirlər birinci korpusu, ikinci korpusda kəşfiyyat taburlarında vəzifələrə yerənirlər. Və hamısı da Məhərrəm Həsənovun heyəti olub. Çox maraqlı ki, bir məlumat da buradan deyim. Anarın, Ərəbin həmin o son müsahibəsindən sonra ən çox narahat olan Məhərrəm Həsənov olub. Təbii ki, Hikmət Həsənovun göstərişindən, deməli, anarla bağlı müəyyən qapıları döyür, məqsəd yönlü söhbətlər aparır. Hər şey yaxşı olacağını bildirir və hər kəs sakit olmağa çalışır. Deməli, xüsusi qüvvələrdən əvvəlcə Vüsal Ələsgərov uzaqlaşdırılır, sonra Məhərrəm Həsənov uzaqlaşdırılır. Hər ikisi orada tabur komandiri olurlar, müəyyən vəzifələr keçirlər, ikisi uzaqlaşdırırlar və onların heyətləri verilir ordu korpuslarla. Və, Qurban müəllim, deməli, xüsusi təyinatlı qüvvələrdə bu uşaqlar hamısı ölüm kursu keçiblər. 5-6 ay müddətində kurslar keçiblər. Tərtərdə işgəncə məkanlarında törlədilər o ağlasılmaz həmin hərəkətlər var. Onların orada gördükləridir. Onlara tətbiq olunanlar. Onlar bir-birlərinə qarşı onları tətbiq ediblər. Orada. O kursu keçirdilər. Bunlar öz vətəndaşlarımız üçün tətbiq olunan kurslar deyil. Bunları düşməyə qarşı tətbiq eləmək lazım idi. O baxımdan da bu uşaqların hər biri potensial... Bir dəqiqə, Fərid bəy, başa düşmədim. Deyirsiniz ki, həmin o işgəncə növlərini onlar bir-birinə tədbiq ediblər. Onlara bu işgəncə növlərini bir dəqiqə göstərib öyrədiblər, yoxsa onları tədbiq ediblər? Lom soxdular onlara hamısına. Xeyr, lom yox. Onlar bir-birinə toka verir, bir-birini zorlayıblar. Bir-birilərinə qarşı gözləri bağlı döymə, işgəncə vermə xüsusi təyinatlı qüvvələrdə bu cür hazırlıq növ var. Təkcə bizdə deyil, dünyanın hər yerində var. Yox, zorlama var, yoxsa yox? Xeyr, zorlama yoxdur. Lom soxma var, yoxsa yox? Xeyr, yoxdur. Balta sabı, bez sabı soxmaq var, yoxsa yox arxasını? Yoxdur. Yoxdur. Bayraq üstündə zorlama var, yoxsa yoxdur? Yoxdur, Qurban bəy. Cinsiyyət orqanına elektrik vermək, xəyallarını yüz işləmək, yumurtağını qapı qarız əzmək, nə bilim, xəyasından vedrə asmaq var, yoxsa yoxdur? Eləyiblər mi? Yoxdur. Qurban müəllim, bu heyət oradan gəlib, bu heyət o cür işgəncə növlərinə hazır olublar, bunları keçiblər, bunları gəlib ordu korpuslarında tətil hadisələri vaxtı tətbiq eləyiblər. Ziya Kazımov, mən deməli, həmin o ölkə başçısı olan müraciətini oxuyanda axtardım ki, bir yerdə yazacaq ki, mən deməli, Adil Sabirin ölümündə həmin prosesə iştirak eləmişəm, orada olmuşam, prosesin içində mən də varam, oradakı mənim rolum nədir, kimlər orada günahkardır. Buna toxunmur. Şər böhtan adlandırır. Adın da səhvdir. Sanki belə bir hadisə olmuyor, adam ölmür. Bəli, bəli, adın çəkmir. Orada bir hadisənin olduğunu, bu hadisə onun cəlb olunduğunu, orada günahın olmadığını deyilir. Amma ki, həmin hadisələrdən sonra 87 nəfərlik məhkəmə sənətlərində korps komandiri, qərargah rəisi. Bunların hamısı həmin məhkəmə sənətlərində adları keçir. Bugün Ziya Kazımov nədən narahatdır? Eləmirsən, xidmət eləmirsən, medallar almışsan, sağ ol. Elə incə məqamlara qədər hamısını qeyd edir ki, amma lazım olan məqamları qeyd eləmir. Niyə? Döyükmürsən, təşəkkür. Günahın var, gəl zafir. Bu qədər Qurban müəllim. Eşq olsun. Təşəkkürlər, çox vacib məlumatla verdi. Sağ olun. Mən Nadaf İdim ailəsi adından Fərid bəyə minnətdirəm. Mənim işə olduğu kimi, Ərəsdün bəy kimi çox gözəl vaxtında bizim bilmədiyimiz məlumatları verdi.
Doğrudan da bu müracaata bir tane dikkat etmişi verin. Adam bir defa da olsun peşmansızlık hissi ifade edemez. Mesela ben olsaydım bu adamın yerine yazardım ki canan prezident bəli, filan hasıl oranında ben orada filan vəzifədə olmuşam. Təəssüf edirəm ki o zaman malik olduğum səlahiyyətlər o cinayətlərin qarşısını almağa imkan vermədi və mən Azərbaycan əskərin, sizin əskəriniz deyir az sizin. Sizin əskər və zabitlərinizi qoruya bilmədim. Buna görə sizdən və xalqımdan üzr istəyirəm. O adamların ailələrindən üzr istəyirəm və Allahdan rəhmət diləyirəm adi sabirliyə. Diqqətlə qulaq asın görün bu adamın müraciətində siz nə başa düşürsünüz?